وذكر فإن الذكرى تنفع المؤمنين. رسول الله، أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله، أما بعد. Ya Allah Teala istəyirik ki, bu məclisi özünün rızası üçün etsin, özünə yaxınlaşdıran məclislərdən etsin, bizi və sizi də oddan qorusun. Və bu məclisdə inşallah müəyyən tövsiyələr olacaq həcc etmək istəyənlər üçün, haram evə yönələnlər üçün və bu şərəfli vəzifəni yerinə yetirənlər üçün. Həqiqətən bizim müzakirəyə, yəni xatırlamaya ehtiyacımız var və həmçinin qarşılıqlı tövsiyələrə və nəfsləri islah edən şeylərin xatırladılmasına. Əmələ başlamazdan əvvəl və bəzən insan hər hansı bir əmələ daxil olur, o əməli edir və əməllə bağlı bəzi şeylərdən qafil olur və bunun səbəbi ilə əməli zay olur və yaxud da əməlinin naqisləşməsinə səbəb olur və çox vaxtda insan peşman olur və arzulur ki, kəş ki bunları əməli başlamazdan əvvəl öyrənərdi, bilərdi. Və buna görə də inşallah müəyyən məsələlər zikr olunacaq. Əmələ başlamazdan əvvəl qeyd olunması, zikr olunması mühüm olan məsələlər. Tövsiyələrdən birincisi, insan niyyəti xatırlaması. Niyyətin səhi olması. Çünki Allah-u Teala yalnız əməldən xalis olanı qabul edir. Allah-u Teala buyurur ki, فَمَنْ كَانَ يَرْجُوا لِقَاءَ رَبِّهِ فَلْيَعْمَلْ عَمَلًا صَالِحًا وَلَا يُشْرِكْ بِعِبَادَةِ رَبِّهِ أَحَدًا. Kim Rəbbi ilə görüşəcəyinə ümid bəsləyirsə, salih əməl etsin və Rəbbinə ibadətdə heç kəsi ona şərik qoşmasın. Necə ki, Allah-u Teala qudsi hədistə, ilahi hədistə buyurur, Ənə əğnə şürəkəy əni şirk, mən şəriklərin şirkə ehtiyacı olmayanıyam. Mən əmilə əmələn əşrəkə məyi fihi qayri və tərəqduhu və şirkə. Kim bir əməl edərsə və o əməldə başqasını mənə şərik qoşarsa, mən onu şərik qoşduğu ilə tərk edərəm. Niyyət və ixlas haqqında danışan hədislər və ayələr çoxdur və bu da sizə gizli deyildir. Və ola bilsin, yəni Allah-u Teala'nın yəni hikmətindəndir ki, Ən cəaləl beytəl haram və əknəfəhu bivadin qeyri zi zər'in. Allah Teala haram evi və haram evin ətrafını əkin olmayan bir vadi etmişdir. Ləm yəkun zəlikəl məhəl masyəfən yəcrun nəsu fihi bardəl həvafi vaxtil har. Yəni bu yerlər yəni yaylamaq üçün sərin yerlər edilməmişdir ki, insan isti vaxtı gəlib burada sərinliyi tapsın. وَلَمْ يَكُنْ ذَٰلِكَ الْمَكَانِ مُتَرَبَّعًا يَجِرُونَ فِي خَضْرَ وَبَهْجَ وَاُنْسَمْ وَطَرَبَ Və yaxud bura, yəni yaşıllıq deyil ki, insanlar burada öz əyləncələrini tapsınlar. اِنَّمَا جَعَلَهُ اللَّهُ عَزَّ وَجَلَّ فِي بَلَدْ هُوَ مِنْ اَكْثَرِ بِلَادِ الدُّنْيَا حَرًا Yəni Allah-u Teala bu yeri, bu bölgəni dünya ölkələri içərisində ən isti ölkələrdən birində etmişdir. وَلَيْسَ فِي أَثَرِ بَهْجَ تَكْسُ الْأَرْضَ مِنْ خَضْرَةٍ وَزِينَ Yəni bu yeri yaşıllıq, bəzək və ağaclar əhatə etmir. Və bu yerləri dağlar əhatə edir. مِمَّ يَقْصِدُ نَسْلِ رَاحَ بَالِ وَاُنْسُ نُفُوسِهِمْ وَمِنْ ثَمْ فَاِنْ لَيْسَ ثَمَّتْ مَجَلْ Yəni يَذْهَبَ الْوَاحِ مِنْ أَجْلِ فُرْجَ Yəni sadəcə çılpaq dağlardır. Yəni insanların yəni tamaşa etmək üçün baxacağı yerlər deyildir. Və yaxud da uzaqdan, yəni insanların ötüşmək üçün gələcəyi bir yer deyildir. Və leysə fi şey min dəl. Əlləd yəzhəb ilə dəl ki, məhəl yələmü ceydən ilə əynə yəzhəb. Yəni bu yerlərə gələn insanlar bilirlər ki, hara gedirlər.
يذهبوا إلى مكان يكثر فيه الزحام. Yəni çoxlu zihan, izdiham olan yerə gedirlər. Hansı ki, burada çoxlu səbrə ehtiyac var və nəfsin şəhvətlərini boğmağa ehtiyac var, ləzzətlərini və vərdiş etdikləri şeyləri tərk etməyə ehtiyac var. Və hədə əmrun lə yəxfə, bu da heç kəsə gizli deyildir. Fəhəl təfəkkərtə qablə ən tədxulə fil ihram. Desən deyə, ihrama girməzdən əvvəl fikirləşdinmi? Səni Allahın evinə tərəf hərəkətə gətirən nədir? Həl turidu bizəlikə maqsidən dəniyən liyəqul ənkə nəsə ənəkə həc. Yəni sən bununla, yəni aşağı bir şey mi istəyirsən? Yəni insanların sənə hacı deməsini mi istəyirsən? Həl təqsidu bizəlikə ən yuqal innə fulan qad həccə həccə xəmsinə həccə. Və yaxud istəyirsən ki, insanlar desinlər ki, fulan kəs 50 dəfə həc edib, fulan kəs 40 dəfə həc edib, 20 dəfə, 10 dəfə həcc edib. Hal turidu an tadhra min ajl an fulan min an-nas qad a'taka shay'an min al-mal fataharrak azimatuk min ajl an tuwaffira ba'dah. Yoxsa istəyirsənmi insanlardan bəzi sənə pul verdiyinə görə niyyətin qətiləşib. Wa an tahujja bi ba'dhi min an ghayri. Onun bir hissəsi ilə və yaxud da başqasının yerinə həcc etmək istəyirsən. Hal hadhu al-maqsud, yəni qəsd olunan budurmu? Mətləb budurmu? Bu barədə fikirləşdinmi? Yəni oturaraq niyyətini doğrultmağa çalışdın mı? Ba'du sələf la rubbama talaba minhum ma huwa adna min zalik. Fawaqafa qalilan fa hina yus'an hada. Hətta sələflərdən bəzi ondan aşağı bir iş tələb olunduğu zaman düşünərdi. Qala hatta uhaddir aw uhdira fihi niyyə ziyara aw təşyi cənazə aw nahvi zalik min al-a'mal. Və soruşulduğu zaman deyərdi ki, mən niyyətimi düzəldim, ziyarət olsun və yaxud da cənazəni müşahidə etmək olsun. Av nəhvi zəlikə minəl əməl əlləti lə tətadallə məcudən kəbirə. Və yaxud da digər əməllərdir ki, insan çox belə üzərində dayanmağa da ehtiyac yoxdur. Və ona görə sələflər görsən, hətta belə əməllərdə də dayanaraq niyyətlərini düzəldirdilər. Fə keyfə bi həcc beytilləl haram. Əgər belə niyyətlərdə, belə yəni, əməllərdə onlar dayanıb niyyətlərini düzəldirlərsə, o ki qaldı Allahın evini ziyarət edərkən necə də olmasın. Yəni bəğən yəkunul maqsuhu və neylu rızal məbud. Yəni burada məqsəd məbudun, yəni Allah Taalənin rızasına nail olmaq. Yəni bundan başqa bir şey olmalı deyildir. Və mənin hətta an hədil mərtəbə fələhu ən yəltəfitə ilə matlub, yəcuzul itifət iləy min ticar və əməl dünyəvi və nəhvi dəli yəkun təbin li maqsudihi əl-əvvəl və huvə talab ridallah azə və cəl. Yəni ki, bundan aşağı yəni mərtəbəyə düşərsə, yəni hansı ki, icazəli olan, o da yenə də əsas olan Allahın rızası olmalıdır. Yəni dünyəvi işlərin də icazəli olanı olsa belə, yəni ən yenə başda olan Allahın rızası olmalıdır. Əmməl mətalibul muhlikə min qasdır riya və sümmə və ki qaldı həlak edici niyyətlər, riya məqsədi və yaxud da eşitsinlər. Fəlvayl limən kən tənhəzuhu və tuhərrikuhu. Vay onun halına ki, onu hərəkətə gətirən bu kimi məqsədlərdir. İnsanlar eşitsin, görsün. Fərubbə məkənə dəlikə quvvətuhu ləti yəqtəduhu ilənnar. Qutuhu ləti. Ola bilsin ki, bu onu cəhənnəmə aparan bir azüqəsi ola bilər. İnsanlar görsün, eşitsin deyə olarsa. Və rahilətü ləti təqudu ilə əzəbilləh. Allahın əzabına aparan miniyi ola bilər. Və ora necə də pis yerdir. Nəhnu bi həcətin ilə təfkir. Yəni, bizim nə qədər düşünməyə ehtiyacımız var. Yəni, salih əməllər. Hətta dünyavi işlər görərkən niyyətimizi düzəltməyə. Bəli, hətta əməl əsəyi qablə ən nüfəkkir. Ləənən qad nudayı ənfusə və nəndəm və lətə səətə məndəm. Sonra deyib, peşmal olur insan artıq vaxt keçəndən sonra. Fəyidə həsəl ləkə hədəl qast və niyyə fəəbşir bi fadlillah əzzə və cəllə və rəhməti və əltafihi. Əgər bu məqsəd sənin üçün hasil olubsa, onda sən Allahın lütfü mərhəmətini gözlə, yəni bununla sevin. Yəni Allahın rızasını qazanmaq. Deməli, birinci tövsiyə nə oldu? Birinci tövsiyə niyyəti düzəltmək, Allahın rızasını qazanmaq. İkinci tövsiyə isə İnsan deyil, salih yoldaşlar yəni seçməsi, hansı ki hədislərdə gəlmişdir. Yəni salih yoldaşların insana təsiri vardır.
Məsəl cəlis-i salih və cəlis-i su ki, həmil misk və münafiqin kir necə hədisə gəlmişdir ki, salih yoldaşla pis yoldaşın misalı, ətir satanla körük vuranın misalı kimidir. Və həmçinin digər hədisə gəlmişdir ki, əl-mar-u alə dini xalilihi, insan dostunun dinindədir. أريد أن أتحدث معكم حديثا يلامس القلوب ولا شك أن أعظم ما يمكن أن يتحدث عنه الناس هو كتاب الله وسنة رسوله صلى الله عليه وسلم ولكن المقصود أن نتحدث عن أمور لربما قال لقد سمعناها مرارا المقصود من هذا ما هو التذكير وليس التعميم هل burada istəyirik ki yani qəlbə toxunası sözlər danışılsın və şək yoxdur ki bunların içərisində də ən üstün olanı Allahın kitabı və Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni sünnəsidir. Lakin qəsd olunan odur ki, yəni elə şeylər danışmayacaq ki, yəni bəzən insan deyir ki, artıq bunları eşitmişik. Qəsd olunan odur ki, məclisdən xatırlamadı, yəni tam hər şeyi əhatə etmək deyildir. Və buna görə deyirəm ki, yoldaşlıq bir tozlamadır. Yaxud buna calaq deyilir, yəni liqah özü tozlanma. Hədə sahiblə rubbəmə əfsədə aleykə həccək. Ola bilər ki, yoldaşın sənin deyə həccini pozsun. Lə rubbəmə kəthiru ləğvi və ləmzi və suxri. Ola bilər ki, o çox lağlağı edən, təni edən və məsxərəyə qoyan kimsə ola bilər Allahın bəndələrini və ehtiyacsız çox sərsərlik edən olar, çox danışan. Lə rubbəmə kəni mücədilən fə əvqaqə fil cidəl və yaxud da çox mübahisə edənlərdən olar. Və səni də mübahisəyə düşürər. Və lə rubbəmə kəni min əshabi rəfəti və təkəlləmə indəkə bimə lə yəliq minəl fuhşi minəl qovl. Ola bilsin o kimsə, yəni fuhş sözlər danışan bir kimsədir və sənin yanında da layiq olmayan sözlər danışar və sənin həccini çirkləndirər və sənin əcrini batil edər. Və lə rubbəmə rəcaətə bi xuffəy hünəynin leysə ləkə min həccikə illəl ənə və səfər və təəb. Ola bilsin, sən deyə Hüneynin ayaqqabları ilə qayıdarsan, yəni mənası odur ki, həcdən yalnız səfər, yorğunluq və məşəqqətlə qayıdırsan, yəni heç nə əldə etmədən. Fəxtər rəfiqan tayyibən salihə və buna görə də yaxşı yoldaşlar seç, yu'inuka alə taatilə sənə Allaha itaətə yardım etsin və səni tənbəlləşdirməsin. Əl-əhsabu ləzin yənbəqi ən yusafir ənsəni məam yənbəqi ən yətəhəllu bi xısal-i İslam yoldaşlar, İslam xislətləri ilə bəzənən bir kimsələr olmalı və həmçinin gözəl əxlaqla. Əs-səfəru qıtatu minəl əzəb, yəni səfər əzabdan bir parçadır. Fəydəşdəmə əməhu əzəbun axar, yəni bu səfər özü-özlüyünə bir əzabdırsa, bununla yanaşı digər əzab da cəm olarsa, onda artıq yəni ki, əzabın üzərinə əzab gəlmiş olur. Təcidunə fi tərəcim kəthirun minə səlif yədkurunə fi tərcüməti ənəhu kənə qalil müxalifi səfər. Və ona görə də sələflərindir, tərcümə halına keçərdir ki, onlar yəni səfərdə az müxalif olan kimsələr olardı, az müxalif olan. Nə deməkdir? İnə bu mənası. Əs-səfər qıtatun minəl əzəb, səfər əzabdan bir parçadır. Yəni insanların əxlaqını ortaya çıxardır. Və rubbəmə təvara tilkəl ibtisamat vəl mücamələt idə vəcədə məssəl cu'i vəl ataş. Və görürsən ki, yəni öz ölkəsində olan yəni gözəl danışıqlar və yaxud da gülümsəmələr aclığın və susuzluğun ağrısını hiss elədiyi zaman onların hamısı gizlənir, yoxa çıxır. Və yaxud da istiliyi hiss elədiyi zaman, yorğunluğu hiss elədiyi zaman fətəzəru əxlaq ələ həqiqə, onda deyir, əxlaqı həqiqət üzərində ortaya çıxır. Fətənkəşivu nəfsu ən əxlaq əşbə mə təkun bi əxlaqı sibə və elə bil ki, onun əxlaqı vəhşi heyvanların əxlaqına oxşuyur. Fəhvə yuhərişu və yücəri və yasxa və yunəzü alə ətəfil əşə və görürsən ki, ən düşük, ən aşağı bir şeylərdən ötürü, yəni mübahisə edir. Yükəddiru aleykə saffə, yəni hətta sənin də saflığını da körlüyür və yüşəddütü fikrək sənin fikrin dağıdır və qəlbini məşğul edir. Və lə rubbəmə şəhənəkə alə umurun təfiyə və bəzən də düşük aşağı bir şeylərə görə sənə nifrət edir və yeməyə görə qəzəblənir. Və idə arattəl məsir fi vaxti cədələkə fihi və getmək istədiyin zaman səninlə mübahisə edir. Və dayanmaq istədiyin zaman yenə səninlə mübahisə edir. Və idə arattən təsluqə tariqə əksərə min itəbikə və ləumik bir yolla getmək istədiyin zaman səni çox danlayır. Və idə ra'ibən ləm yəsturhu və bir eyb gördüyü zaman onu örtmür.
Fəməl həcətü ilə hədi suhbə və rufqaya, belə bir yoldaşlığa nə ehtiyac vardır? Və əntə təqsidu amələn tərcübi matlubən azimə, sən belə elə bir yola çıxmışsan ki, elə bir əmələ yönəlmişsən ki, sən bunun arxasında böyük bir məqsəd güdürsən, o da Allahın rızasıdır. Və ən tuhatta ənkəl əvzar və günahlarının tökülməsini istəyirsən. Və hədi suhbə lə tuəhiluka li hədəl matlub və belə bir yoldaşlıq da səni belə bir mətləb üçün, məqsəd üçün yaramır. Və lidəlikə əs-səfər təəbu ənə və buna görə səfər yorğunluqdur, məşəqqətdir. Və yücəd min hədəl ənə fi səfəl həc mə Allahu bihi alim və həmçinin bu yorğunluqda həmçinin həc səfərində vardır. Və əntə bi həcətin ilə qovmin yəttəsimunə bi səəti sad. Sən deyə elə insanlara ehtiyacın var ki, onlar geniş köksü ilə tanınmışlar və həlimliyi ilə və insanlardan keçməsi ilə, mülayimliyi ilə, gözəl əxlaqı ilə. Nəhnu bi həcətin ilə dəlikə kulli. Bütün bunların hamısına bizim ehtiyacımız vardır. Nəhnu bi həcətin ilə qovmin yunəşşitunənə ilə ta'a. Bizi itaətə həvəsləndirən kimsələrə ehtiyacımız vardır. Və yuqavvimun əl-əzəim idə fətarat və əzimələr, yəni himmələr zəiflədiyi zaman onu qaldıranlara ehtiyacımız vardır. Ləsnə bi həcə ilə mən yethnikə ən kulli fadilə, yəni hər bir fəzilətli işdən yayındıranlara ehtiyac yoxdur. Həmçinin salih əməldən yayındıranlara. Əl-insən ləbbəmə xassa mən həccili əvvəli mar ləbbəmə yantabiu fi nəfsi sura anı həcc bi səbəb rufqə səfərə məhəm. Xüsusən də deyir, birinci dəfə deyir, həccə gələn insan üçün ətrafında olan yoldaşların səbəbi ilə yəni həccin yəni təcəssümü onda o forma yaranır. Surəti onda onlara əsasən yaranır. İdə səfr rəcu mə qovmi minlə abidən salih ətqiyə və rəvvə dumuğahum tənhədiru alə xududihim və rə ibtihələn və tədurruğahum vəra husnə rəcəyin billə, vəra xofə minhu intaba dəlikə fi nəfsi. Əgər insan deyə, abi, salih kimsələrlə yoldaşlıq edərsə səfər həcdə və onların yanaqlarına düşən yaşlarını və yalvarmalarını və Allah barəsində gözəl zənlərini gördüyü zaman və həmçin Allahdan qorxularını və həc onlara bu cür o insana belə əks, yəni təsiri olur, yəni gözəl təsiri olur, əks etdirir. Fələm yaud yaqbəlu bədilə ənə hədil həci, həli fil həc. Yəni, başqa bir həc istəmir və bu cür gözəl həc daima istəyir və ona görə daha uca olanı doğrultmağa çalışır. Əmə mən səfərə məl-bəttalin, mə əhlil qaflət bi yevmi ərafə və o kimsə ki, təmbəl kimsələrlə səfər edir və xüsusən də ərafə günü, qəflət əhli ilə fi əşiyyəti ərafə yərə kəmə tərəl bəhimə və deyir, malqaranı yəni yediyi kimi, otladığı kimi otlayır. Thumma yetemaddadu yanam fi vaqtin awqatihi la tuqadaru bi şey taqayiquhu wa anfas wa thawani. Ondan sonra deyir, yatır, hansı ki onun deyir, dəqiqələri və nəfəsləri, saniyələri belə yəni qiymətləndirilmir. O qədər ucadır Ərafə gününün o anları. La yumkinu an ta'dila bi şeyin thumma yasma' al-hajj sinina tawila thumma yadhhabu ma hada wa yaj və yəcru futura fi taatillah və xəvaran fil azimə və dunan fil himmə və qalban qasiyə və aynan jaffə la tadma fiyəzun anna həccə hu və həkədə. Görürsən, insan illərdir, həc barəsində işidir. Uzun illərdən sonra gəlir və Arafada da belə insanları gördüyü zaman elə bil ki, həccin də belə olduğunu zənn edir. Yəni, insanlar Arafada yatır, yeyir, içir, gülür və lətifə danışır. Elə bir ki, həc bundan ibarətdir. Və ənə hədə huvəl vəqufəl həqiqi və həqiqi Arafada dayanmaq da elə budur. Əllədi yənbəq ən yəkuna fi tilkəl məşəir o ayinlərdə, yəni o yerlərdə edilən əməllər elə bundan ibarətdir. Bu ikinci tövsiyə. Üçüncü tövsiyə. Fə idə ərəftə dəlikə fəsmə vasiyyət thəlitə. Bunu eşitdinizsə onda üçüncü tövsiyəni də dinlə. Və hiyyət tattasilu bi nəfəqətikə fi həccik. O da sənin xərcliyinlə, həcdə olan xərcliyinlə bağlıdır. Allah Teala pakdır, yalnız pak olanı qabul edir. Və o hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, biri uzun-uzad səfərə çıxır və saçları dağınıq, üst başını toz basmış halda əllərini göyə uzadır, deyir ki, ya Rabb, ya Rabb, onun yediyi haram, içdiyi haram, geyindiyi haram və haramla qidalanım onun duası necə qabul olunsun. Və həmçin Allah Teala faiz yeyənlər haqqında buyurur ki, yamhaqullahu ribə, Allah Teala faizi məhv edir, silir. Yəni, yubtiluhu fətədhəb barəkatu fid dünya, faizin dünyada da bərəkəti yoxa çıxır.
فإذا عمل به عملا صالحا أو تصدق منه eğer bir onunla bir amel ederse veyahut onunla ondan sadaka verirse Allah Teala onu kabul etmez. Çünkü o silinmiştir. Ve hakeza kullu maksab khabith radi ve hemçin her bir çirkin kazanç da beladır. Allah Teala onu silir. Yani orada hayır kalmır. Thumma tabassar fi ma'na akhar ve en hadi nafaka mahluk mahlufa. Ve bundan sonra bil ki bu harclik yani evazi gelecektir. Verilecektir. El münafık akbaran azze ve ennehum yaravna nefaka fi sebil mağrama. Münafıklar Allah-u Teala onlar bağırsa haber verir ki onlar diye Allah yolunda harcadıklarını ziyan hesap edirler. Ve minel a'rabi men yettegidu ma yunfiku mağramen. Yani bedevi Arablardan iller vardır ki harcadıklarını ziyandan hesap edirler. Ya'ud ma yunfiku zalike minel gurmi vel hasaret feyye maktu'atun min kalbihi. Öyle bir şey kalbinden koparılıp çıkan bir şey kimidir. Emmel mu'minu sadik fehu ihtesibuha. Sadık mümine geldikte ise o harcladığını ihtisap edir. Yani sevabını Allah'tan gözlüyor. Ve bilir ki bu boş kalmayacak, ebez verilecektir. Hînemâ tedfeu hâdil emâ fî sebil haccike fâhâdâ huvel kesbul hakîki. Ve Allah yolunda harcladığın zaman bil ki bu hakiki kazançtır. Hâzâ hayrun mâ enfakte fî unfikat fîl emvâl. Malların harclendiği en hayırlı yer ile hacdir. Nahnu nedfe'u kesîran fî sefer linnuzha vel furca. Çok vakti gezinti için, eğlenme için harcayırız. Nahnu nedfe'u kesîran fî sebil istiğjar salat lil efra ve istiraha ve gayri zalike mimma yezhebu ve yezul ve yabtu. Ne kadar boş şeylerden ötürü toy zallarını kiraya götürme için ne kadar harcayır. Ve la rubbema yuradu bi gayri vecillah. Bazen dedi o amellerden Allah'tan başkası nezerde tutulur. Emmen nefaka fil hac, o ki kaldı insanın hacde harcaması, fe innallaha yakbaluha ve yuthibu aleyha. Allah Teala onu kabul eder ve ona göre sevap verir ve onu insan için büyüdür, çoxaldır ve ona göre deyir hacde harcadığını çok görme. Keyfe yestekthiru vallahu azze ve celle yakul. İnsan nece çok görebilir ki Allah Teala buyurur ve ma tunfiqu min hayrin felienfusikum. Ne harcadesiniz hayır emellerden, hayırdan, o sizin özünüz içindir. Ve ma tunfiquna illa ibtiqa vecihillah. Yalnız Allah'ın rızası için harcayırsınız. Ve ma tunfiqu min hayrin yuvaffe ileykum entum la tuzlamun. Ve ne kim hayırdan harcaseniz tam şekilde size verilecek ve asla size haksızlık edilmeyecektir. Fe iza adrakte hada'l ma'na fe innaka tukhrijun nafaka ve ente mustarih. Sen bu mananı derk ettiğin zaman harcadığını rahat halde çıkartırsan, kalbin rahat olduğu halde ve ta'lem enne hada'l vaft ve enne ha'ulay ile ca'u ila hada'l hac enne hayru ma unfiqa huwa ma budila fi sabilillah. Ve sen bunları bildinse bu hacca gelenler ve mallar içerisinde de harcanan Allah yolunda harcanandır. Fi misli hadil meşahid vel makamat vel azmine şerife ve bu cür şerefli yerlerde zamanda harcanandır. Ey nefak afdal min nefaka tubzal fi şehri haram min şuhuril hac fi beledillel haram li duyufillah. Demeli en şerefli ayılarda haram ayıdır ve hemçinin haram bölge kime harcanır? Allah'ın konaklarına. El hüccacu hum vaftullahi ve duyufu. Haciler Allah'ın konaklarıdır. Fe hel setecidu nefaka afdal ve akmel ve a'zam min hadi nefaka. Bundan da daha kamil, daha uca bir haclik görebilersen mi? Fe limâde testehkiruha. Onda ne üçündür onu aşağı görürsen? Hacle ve hacle. Ve hadi nefaka leyset min at-tadî' ve l-israf. Ve burada haclemeyin yani israftan sayılmır ve zay etmek sayılmır. فَهَذِي النَّفَقَ فِي مَحَلِّهَا ve bu yerinde olan harçlıktır. الْاِسْرَفُ وَتَد۪يُ اَنْوَالِ فِي الْحَرَامِ İsraf diye malın diye harama harçlenmesidir. اَوْ صَرْفُ الْاَنْوَالِ عَلَى سَبِيلِ الْمُبَالَغَ veyahut malı böyle de mübah olan işlerde övünmek için harçlemektir. وَاَمَّ فِي طَاعَةِ اللّٰهِ o ki kaldı Allah'a itaatte harçlemek فَهَذَا خَيْرُ مَا اُنْفِقَتْ بِهِ الْاَنْوَالِ tunfik ala men ma'aka min rufqatika ve ente munşerihus sadr. Ve malların ise en hayırlı harcandığı yer itaattir ve sen de yoldaşlarına harcamayın köksün geniş halde sevinerek ve hemçinin onun hayrının sana kaydacağını bilerek. Emme en yekunel insanu muqtiran ala nefsihi muqtiran ala men ma'a yecun ennel hizqa kullel hizq huwa hiye fi taqlil nefaka ma emken. Ve o ki kaldı insan yani elini sıkması
və həmçinin həm özünə, həm də ətrafında olanlara və bundan sonra bacardığı qədər az xərcləməyi bu məharətdən, zirəklikdən hesab etməsi və ənnə hədil həccə mə kəlləfətu illə dərahi məududə, yəni bu həcc onun üçün müəyyən bir neçə dirhəm yəni sərf edildi. Fəhəl hədə və təfkiri sahi, yəni bu doğru düşüncədirmi? Həl hədə huvəl məqsəb və ribh və qazanc elə budurmu? Əllədi yaudu bihil insan fi həccətihi, insanın yəni həcdə əldə etdiyi. İdə arad ən iştəri həddiyən, bəhətə anil arxas inkənə fi iştirakin fi bədənəti iştirak və qurban almaq istədiyi zaman görürsən ki, ən ucuzunu axtarır. Və inkənə fi şeyin ən tariqi şərikə iştirahul mühim ən yəbdül əqal. Yəni, hər bir şeydə ən ucuz olanı axtarır. İzə aradən tərifə mələkə indallah, kəmə cəl fil hədis, fəndur məlilləhi indək. Ona görə necək hədisdə gəlmişdir. Əgər isən, səndir Allah qatında olanını bilmək istəyirsənsə, bax, onda Allahın sənin yanında nə qədərdir? Yəni, Allah üçün olan sənin yanında nə qədərdir? Əgər isən özünün sənin Allah qatında dəyərinin bilmək istəyirsənsə, onda Allahın sənin yanında nə qədər dəyəri vardır, onunla bilə bilərsən. Yəni, Allah üçün etdiyin əməllərin, qurban olsun və digər əməllər. Peyğəmbər sallallahu aleyhi və səlləm kənə yüzü ən yədbə həşəyətən vahidə. Bir qoyun da kəsə bilərdir. Və kəm qaddəmə sallallahu aleyhi və səlləm həccəti, bir həccinə nə qədər kəsdi? Qaddəmə miyə minəl imi, 100 dəvə kəsdi. Nəhərə minhə biyyədihi əşşərifə 63 dənəsi öz əli ilə kəsdi. Amma biri kifayət etmir, edirdi. Ləkin ləyim yəxsib hisabət uləyik, onların etdiyi hesabları etmədi. Əllədiyin yazunun ənəhum yuxsununa sunu, hansı ki onlar özlərinin gözəl əməl etdiyini hesab edirlər. Kəni həkim ibn Hizam radiyallahu anhu və arda yaqifu ərafa ma'ahu miyə müqallədə, yəni miyə minəl ibl aleyhə qad qullidətil qalayid. Həkim ibn Hizam Arafada dayandığı zaman onunla bərabər 100 dəvəsi, yəni qurbanlıq üçün 100 dəvə olardı. Və zəlikə mə yudə aləl bədən liyurafə ənə minəl hədih. O qalayit deyilir, boynundan şey asılır, hansı ki əlamət olaraq, yəni bu qurbanlıqdır. Həkim ibn Hizam yaqifu fi ərafə ma'ahu miyə müqallədə və miyə rəqabə. Deməli, 100 dəvə, 100 qul olardı, yüzünü Arafada azad edərdi. Fəyadurcu nəsu bil buka və dua və insanlar ağlayaraq dua edər. وَيَقُولُونَ رَبَّنَا هَذَا عَبْدُكَ قَدْ اَعْتَقَ عَبِيدًا وَنَحْنُ عَبِيدُ فَاَعْتِقْنَا Və deyərdilər ki, ey Rəbbimiz, bu sənin qulun öz qullarını azad etdi və biz də sənin qullarını, sən də bizi azad et. مِيَا مُقَلَّلَ وَمِيَا رَقَبَ مَاذَا يُرِيدُ بِهَا Yəni, 100 dəvəsi olar və 100 köləsi azad etmək üçün bununla nə istəyirdi? اِنْ كُنْتَ مِمَّنْ حَجَّ فَكَمْ قَدَّمْتَ فِي عَرَفَ كَمْ قَدَّمْتَ فِي مُزْدَلِفَ وَكَمْ قَدَّمْتَ فِي مِنَا وَكَمْ نَحَرْتَ مِنَا الْهَدِ كَمْ قَدَّمْ Əgər həcc edənlərdənsənsə, nə qədər Arafada, nə qədər Müzdəlifədə, nə qədər Minada, nə qədər qurbanlar kəsmisən, təqdim etmisən. Əksər mə nəsməu minəl əsrinə fi hədil əyyəm hu sualu nəs anil həcc əllədi lə hədiyə fihi mə huvə. Bu günlərdə ən çox verilən suallar, yəni qurban kəsilməyən həcc hansıdır? Yəni qurban kəsmək istəmirlər. Və ətəqə Həkim ibn Hizam fil cəmiyyətə rəqəbə. Yəni, Həkim ibn Hizam cahiliyyət dövründə 100 kölə azad etmişdir. Və 100 dənə dəvə qurban vermişdir. Fəalə mitlə dəlikə fil İslam və İslamda da bu qədərini etdi. Və əhdə miyyətə bədənə və əlfə şət. 100 dəvə və 1000 qoyun. Və 100 və ətəqə bi ərafə miyyətə və sifi ənaqihim atdı. Atvaq əlfidda mənquş aleyhə ütəqa və həmçinin 100 köləni də yəni azad etmişdir. Və desən sən isə həccün üçün hazırlamışsan. Və lil'ilmi fə innəl hədiyə lə yaxtasu bil həc, bəl innəl hədiyə kunil həc və lilmüqim və yümkün lilmüqim ən yursilə hədiyəhu ilə beytilləl haram. Yəni bu hədiyə məsələsi tək həccə gələnlərə yox, həccə gəlməyənlərə də aid, onlar da göndərə bilərlər. Və yümkün ən yeştərləhu mən hunəkə fə yənəhvə yaxud kimsə onun yerini alıb bu yerdə yəni kəsə bilər. Ola bilsin Allah-u Teala onun səbəbi ilə onu da cəhənnəmdən azad etsin.